Azərbaycan Respublikasının Əmək Məcəlləsi Maddə 62 İşçinin işdən kənar edilməsi 1. İşə götürən aşağıdakı hallarda mülkiyyətçinin və işçilərin mənafiyini qorumaq, baş verə biləcək əməyin mühafizəsi qaydalarının pozulmasını qarşılanmaq və əmək intizamını təmin etmək məqsədi ilə işçini müvafiq iş vaxt tərzində işdən kənar edə bilər. İşçi alkoholu içkilər, narkotik vasitələr və psixotrop, toksik və digər zəhərli maddələr qəbul edərək sərxoş vəziyyətdə işə gəldikdə, habelə işə gəldikdən sonra iş yerində həmin içkiləri və ya maddələri qəbul edərək sərxoş vəziyyətdə olduqda. Bu məcəllənin 226-cı maddəsi ilə müəyyən edilmiş hallarda işçi icbari tibbi müayinə olunmaqdan boyun qaçırdıqda və ya keçirilmiş müayinələrin nəticələrinə dözən həkim komissiyalarının verdikləri tövsiyələri yerinə yetirmədikdə, İş vaxt ərzində işçi, ilavası iş yerində müvafiq səlahiyyətli orqanın qərarı ilə təsdiqlənən inzibati xətaları və ya cinayət təşkili olan ictimai təhlükəli əməllər törətdikdə. İnsanın immun çatışmazlığı virusu ilə yaşayan şəxslərin işləməsinə yol verilməyən, peşə və vəzifələrdə işləyən işçi, vaxtaşırı insanın immun çatışmazlığı virusuna mütləq tibbi müayinədən imtina etdikdə, İşçinin işdən kənar edilməsi hər bir konkret halda müvafiq sübutlar, həkim rəyi, işçilərin izahatları, arayışlar və digər rəsmi sənədlər toplanılaraq sənədləşdirilməlidir. İşçi kənar edilən vaxt ərzində işçiyə əmək haqqı verilmir. Üzürlü səbəbdən icbari ilkin və vaxtaşırı tibbi müayinədən keçməyən işçilər işdən kənarlaşdırıldıqda onlara işdən kənar edildiyi vaxt ərzində boş dayanma qaydasında əmək haqqı ödənilir. İşdən kənar edilmiş işçiyə inzibati və ya cinayət məsuliyyətində cəlb edilib edilməməsinin əsli olmayaraq, işə götürən bu məcəllənin 186-cı maddəsində nəzərdə tutulmuş intizam tənbirlərindən birini tətbiq edə bilər. İşdən kənar edilməsini işə götürənin və ya başqa vəzifəli şəxslərin ona qarşı qərəzli münasibətinə, saxta sənədlər əsasında həyata keçirildiyinə və digər faktlara görə qanunsuz və əsasız bir hesab edən işçi, pozulmuş hüquqlarının bərpa edilməsi, şərəf fəaliyyətinin müdafiə olunması üçün məhkəməyə müraciət edə bilər. Bu tip videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun və videomuzu bəyənib dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.